Ermənistan hökuməti sərhəddə 3 keçid məntəqəsinin açılması ilə bağlı Azərbaycandan müsbət cavab gözləyir. Konkret AS xəbər verir ki, bu barədə Ermənistanın baş naziri Nikol Paşinyan Twitter hesabında yazıb. O bildirib ki, Şərqi Azərbaycan və Naxçıvan arasında əlaqəni təmin etmək üçün Ermənistan-Azərbaycan sərhədində 3 buraxılış məntəqəsinin açılması barədə hökumət qərarının layihəsi dövriyyəyə buraxılıb. Bununla bağlı Ermənistan Azərbaycandan cavab gözləyir. Ermənistan hökumətinin Şərqi Azərbaycanla Naxçıvan arasında əlaqəni təmin etmək üçün Ermənistan-Azərbaycan sərhədində 3 buraxılış məntəqəsinin açılması ilə bağlı qərar layihəsi artıq bir neçə aydır ki, rəsmən yayılıb. Ermənistan hökuməti Azərbaycandan müsbət reaksiya gözləyir, Paşinyan yazıb. Ermənistan nəhayət ki, reallıqları qəbul etməyə başlayıb. Erməni media xəbərlərinə görə Ermənistan prezidenti Vaq Xaçaturyan bu istiqamətdə bir sıra açıqlamaları ilə diqqət çəkib. Xaçaturyan bildirib ki, geosiyasi və regional vəziyyət dəyişdiyi üçün Qarabağ məsələsi ilə bağlı qərarlar erməni tərəfinin istəklərini təmin etməyəcək. Həqiqətən çətin vaxtlardır. İndi hər şey həlledici mərhələyə qədəm qoyub. Bu, Ermənistan Respublikasının mövcudluğuna və Qarabağ məsələsinin həllinə aiddir. Bizdən isə realizm tələb olunur ki, düzgün qərarlar verə bilək, Xaçaturyan bildirib. Onun sözlərinə görə qərar çətin olacaq. Əksər hallarda onlar bizim istəklərimizi təmin etməyəcək, lakin biz istəklərimizi rədd etdiyimizə görə yox, geosiyasi və regional vəziyyət dəyişdiyinə görə bunu dəyərləndirməyə bilmirik. Hər şey çox sürətlə dəyişir, Ermənistan prezidenti qeyd edib.